Əslində biz istəyirdik, bilirdik ki, biraz biz daha qol vura bilərdik. Ona görə çalışdıq ki, maksimal tez qol vuraq, daha biraz özümüzə biraz güvən gəlsin. Ona görə tez çalışırdıq, tempi qaldıraq. Yaxşı alındı, tez qollar vuruldu. Ona görə də yaxşı, belə qələbə qazandıq. İqtisad yönündəki prosta indi onlar ikinci hissədə çıxdılar, amma ümumiyyətlə bizdə indi yaxşı rəqabət gedir. Bütün komandamızda yaxşı özünü göstərir. Növbəti oyun haqqında nə deyirsən? Növbəti rəqib məncə daha biraz çətin olacaq. Daha ciddi rəqibdir. Çünki Afrika çempionatında Afrikada oynayırlar. Orada daha məncə ciddi bir rəqibdir. Çalışacaq ki, yenə də yaxşı nəticə göstərir. Əlbəttə Qazan, amma Qazan yaxşı dözdü, yaxşı Qazan idi günləri. Çünki yağış çox bərk getdi, amma yenə də Qazan pis deyildi, yaxşı idi. Çox sağ ol. Hamı tanıyırıq, hamı yaxşı tanıyırıq. Ona görə ki, rahat bizim çempionatda hamısı oynayır, ona görə ki, rahat da olarsın qoşulmaq.